Mayın 11-də saat 17:00-dan başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun zod istiqamətində yerləşən atəş mövqelərindən Azərbaycan ordusunun şərti zərhədin bu istiqamətdəki mövqelərini D-30 toplarından istifadə etməklə atəşə tutur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Xatırladaq ki, mayın 10-u axşam saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonundan zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəzü mövqelərinə müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutmaqla qəsdən təxribat törədib. Nəticədə ordumuzun müddətdən artıq xidmət edən hərbiçisi Mahmudlu Müslüm Vidaydə oğlu başından ağır yaralanıb. Bundan başqa mayın 11-də səhər saatlarında Ermənistan silahlı qüvələri bölmələrinin qəsdən törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuz Novruz Əlizadə Orxan Elxan oğlu şəhid olub. Qeyd edək ki, Azərbaycan ordusu tərəfindən şəhidimizin qisası alınıb. Belə ki, Basarkəçər rayonunun zod istiqamətində düşmənin hərbi infrastrukturunun dəqiq zərbələrlə məhv edilməsinə dair görüntülər paylaşılıb.